Əvvəllər diplomlar bu formada verilirdi. Artıq ali təhsil sənədlərinin verilməsində yeni mərhələ başlayır. Diplomlar kağız daşıyıcılarda deyil, elektron formada təqdim ediləcək. Məzunlar diplomlarını müraciət etmədən alacaq. Bu elektron sənədlər kağız diplomlarla eyni hüquqi qüvvəyə malik olacaq. Diplomların elektron olacağını eşitmisiniz? Xeyr, eşitməmişim, indi sizdən eşidirəm. Sizcə bu yaxşıdır? Xeyr, əvvəlki olsaydı lap əla olardı. Daha yaxşı diplom məncə əldə olmağı, nəinki elektron formada. Bilirəm, xəbərim var. Çünki hər zaman əl çatandır. Elektron olması daha yaxşıdır məncə. Fikirlər müxtəlif olsa da təhsil sahəsində həyata keçirilən bu yeniliyin üstünlükləri heç də az deyil. Diplomların elektronlaşdırılmasının üstünlüyü hədsiz çoxdur. Burada ən əsas məsələ saxtaşarlığın qarşısını alınmaqdır. Bundan əlavə diplomların elektronlaşdırılması odur ki, siz hər hansısa bir iş yerinə müəyyən bir arayış təqdim etmirsiniz və müəyyən bir kağız aparmırsınız, özünüzlə nəsə daşımırsınız. Həmin dövlət orqanı istər özəl olsun, istər dövlət qurumu olsun, bir-iki klik etməklə sorğu göndərməklə və sizin diplomunuzun nömrəsinə qədər, qiymətlərinizə qədər, bitirdiyiniz universitet, diplom ortalamanız, bütün məlumatlar artıq öz qarşısında əks olunur. Diplomların rəqəmsallaşması əvvəlki illərin məzunlarının ali təhsil sənədlərinin talihini də sual altına alır. Eyni zamanda elektron diplomların nə vaxtdan verilməsi məsələsi də gündəmdədir. Bu qərar cari məzunlara və əvvəlki illərdə məzun olmuş şəxslərə o halda şamil olunur ki, həmin şəxslər təhsil sənədlərini itirərsə və yaxud da hər hansı bir formada korlanar, məhv olarsa, onlar yeni formada artıq təhsil sənədlərini əldə edə biləcəklər. Cari ilin məzunları artıq məzun olduqdan sonra 13 gün ərzində elektron hökumət informasiya sistemində öz kabinetlərinə daxil olaraq artıq öz diplomlarını elektron formada görə biləcəklər. Eyni zamanda bildiririk ki, təhsil sənədləri əvvəlki qaydaya uyğun olaraq xüsusi nailiyyətlərinə görə fərqlənən məzunlara fərqlənmə formasında təqdim olunur. Bu barədə elektron təhsil sənədində xüsusi qeyd qoyulur. Bu sahədə də rəqəmsal dövrə keçid gənclər üçün diplom almağı daha asan və sürətli edir. Proses həm də diplomların itirilməsi təhlükəsini minimuma indirir. Səma Pənahova, Emin Tağıyev, Telesəhər.